Mənə görə Azərbaycan kinosunun ən yaxşı aktyorlarından birinin bu gün vəfat günüdür. Gəlin onu yad edək. Ürək canına mümkündür mərhs. Ayrılırlar. Aləm dalsın. Həsən Məmmədov bir çox parlaq obrazlar yaratdı. Amma bu ona müxtəlif problemlər yaradıb. Yataşlarda Günkeçtinin oqtayı, Arşın Malalanın əskəri və bir çox rollarla qalmaq bacarıb. Şünə çox ciddi yanaşması ilə hamıdan fərqlənib. Hətta öz rolu bitəndən sonra çəkiliş yerini tərk etmirmiş ki, birdən rejissor başqa nəsə də yoxlamaq istədi. Lakin onun əziyyətlərinə baxmayaraq, müstəqillikdən sonra yaratdığı obrazlara görə onu qınayanlar olub. Ən çox da bolşevik ideyasına xidmət etdiyi üçün Bəxtiyar və Abbasqulu bəy obrazlarına görə. Kim nə desə də, Həsən Məmmədov Azərbaycan kinosu yaşadığı can qəlblərdə yaşayacaq. Ruhu şad olsun.